Salam əziz tamaşaçılar. Biz Xoşbəxt Sabahlar verilişinin studiyasındayıq. Verilişimizin aparıcısı Oksana Rəsulova. Bu nədir belə? Yox, bir təkə deyən ay bala. Elə bir ki, bu verilişin aparıcısı mənəm və mən səndən müsahibə alacağım. Sən məndən müsahibə almayacaqsın. Yox? Hə, onda elə olsun. Elə olsun. Əyləşək də. Mürsey, xoş gəlmisən. Necəsən? Xoş gördük, çox sağ ol. Mən bilirəm ki, sən blogersən. Gəl bundan danışaq. Danışaq görək ki, ümumiyyətlə, sən necə oldun, bloger oldun? Bax, bu həvəs səndə harada yarandı? Niyə də bana niyə blogerciyiməz? Bəzən olur ki, evdə oturur, atam deyir ki, gəl filan videonu çəkir, duruq götürür kameranı, gəlib çəkirir. Ya, arada olur ki, mən deyirəm, çox vaxt ata deyir ki, gəl nəsə çəkir. Aha. Geri çəkirik. İlk videomuz, mən YouTube açmışdım. Xüsusi yer vardı, adını heyvanlara əl vurmaq olardı. Heyvan xanım fasan bir yer. Orada çəkmişdik. Heyvanlara əl vurdum, onları göstərdi. Elə bir vlog çəkmişdik. İlk video onunla başlayıb, sonra ağlımıza gəldi ki, biz bunu çəkmişik. Gəl, bir dənə də orada çəkir, bir dənə də burada. Video çəkə-çəkə YouTube açıldı, aktiv oldu. Sonra gördük ki, YouTube açılıb, Instagram daşdıq. Aha. Və səhifəndə nə qədər izləyici var? 26 min belə bir şeydir. Necə sinifdə oxuyursan? Mən 6-da. Deyirəm, bəlkə sinif yoldaşlarına və məktəbinə bir salam deyəsən. 18 nömrəli məktəbdə oxuyan 6A sinifinə salam göndərəm. Burada masanın üzərində görürəm ki, bir neçə əşya var. Rekvizitlər. Rekvizitlərdir. Deməli, bax, bu nədir, babu? Bu, yaxa mikrofondur. Bu, yaxa mikrofondur. Bu, elə başa düşən mikrofondur, düzdür. Montajı kim eləyir onda? Montajı atam eləyir. Eynəyə nə inirsən bəs sən? Eynəyə ən çox vloglarda çəkir. Aha. Nəsə deyirəm ki, nəsə bu gördüyünüz taxşı heyvan, zürafə dizad, o elə qısa vloglarda çəkirəm. Bəs bu nədir? Bu saqqaldır, sehirbazlıq rolunda. Saqqal, yəni belə? Hə. Papaqlar haqqında danış görür, bu papaqlar nədir? Bu papaqlar da vloglar üçün nəzərdə tutur. Məsələn, dəniz qırağında, gözlə, hə, baba, bunu taxıram, dəniz qırağında. Aha. Elə yer olur ki, bu uyğun gəlir, elə olur, bu uyğun gəlir. Bəs bunu harada taxırsan? Bunu ümumilikdə taxıram. Bax, orada kepka da görürəm mən. Hə. Bu kepka, deməli, bu mənə bığımdır. Bığ çəkirsən? Hə, karandaşını çəkir. Çəkir, bunu taxıram, oluram böyük kişi müəllim, o obraza girəm. Aa, yaxşı da, bir dənə onu eləyə bilərsən, gəl mən səhvdə çəkim. Gəl, ver. Çıxart o papağa, çıxart görürüm, böyük kişi müəllim necə olur, mən onu canlı izləməliyəm. Alo, hə, düz gedim, düppədüz, sağa dönməyim. Hə, düppədüz gedim, hə, yaxşı, geyirəm. Deyəsən, qabaqdan yol qutarır, geyim, göstərəcəm, deyəcəm sizə. Qardaş, burada yol qutar, deyək ki, dənizdir qabaq. Hə, dənizə də girəm, o dənizlə mən hara girəcəm? Qardaş, sən haradasa, düppədüz gedim yenə, yenə də düppədüz, dənizə girdim mən. Hə, yaxşı. Nə? O, bu akulodur. Sox, qaçıram. Qaçıram dala. Qayıt tapamıyorum. İndi de görün, bax bu nədir? Bu, ən çox dəniz qırağında eləyirəm. Mənim bildiyimə görə, sən hətta çiçək uşaq teatrında aktorsan, düzdür. Orada nə aktorluq edirsən? Necə oraya? Neçə yaşına oraya gedirsən? Oraya təzə-təzə gedirəm. Amma ki, Səminə Məhmədovun əvvəl Səminə xanımın teatrında oynamışam, mən cırtdan rol oynamışam. Bəs sənin seriallara, kinolara dəvət eləmirlər? Orada dəvət eləyir, ifşası eləyənlə, ofisi. Aa, ifşada çəkilmisən? Ən çox ifşada yorulmuşam, çünki gecə 5-də mən getdim, çatdım evə. Bəli, gecə yoxu səhər-səhər. Hə, səhər-səhər. 8-də də dərsə gedməliydim. 3 saat. Yox, yatmadım. Sən mədi görüm, sən gələcəkdə bir aktor olmaq istəyirsən. Gələcəkdə mən istəyirəm ki, vloglar çəkər, yəni bu səhifəmi artdırmağa davam edəyim. Mən idmana da həvəsim var, istəyirəm ki, idmana da gedim, mən yarışa hazırlaşıram. Hansı yarışa, nə üzrə? Cücütsün, Brazilski güləşi üzrə. Vav, uğurların bol olsun, ay Mürsəm, maşallah olsun sənə. Mən çox şadam sənə tanış olmağa. Çox sağ ol. Bir aktrisa kimi. İnşallah ki, biz bir filmdə nə vaxtsa işləyərik, oynayarıq, düz demirəm? Mən də bir aktyor kimi. Amma, bax, söhbətin sonu necə nəticələnməlidir? Şirin, bizim baş sponsorumuz var, Şokki Mokki. Tat-tarat-taram, Şokki Mokki. Çox sağ olsun, Şokki Mokki şirkəti. Təşəkkür edirik, Şokki Mokki. Bax, bu sənə, hadi görüm ki, ay Mürsəyin, evdə səndən başqa bacı qardaş var. Hə, bacım da var, onunla birlikdə də vloglar çəkirik. Hətta, bacını salamlayıram burada, adı nədir?
Zeynep. Zeynep, uğurlarınız bol olsun. Çok sağ ol Müslüman, teşekkür ederim. Bugün de çok güzel pozitif enerji mənə bağışladın. İnşallah ki mən de sənə bağışlamışam. Bax belə əziz dostlar, bizim güzel rubrikamızın, istedadlı rubrikamızın istedadlı uşaqlarını tanıyın.